Mən İbrahimov Şirazi Rüstəmoğlu, Tibb Universitetinin Qulaq Burun Boğaz Xəstəlikləri Kafedrasının assistenti və eyni zamanda da Qərbi Azərbaycan icması üzrə Basarkeçər rayon Nərmanlı kəndinin sədriyəm. Bu günlərim həm sevinçli, həm də bir kədərli bir gündür. Sevinçli ona görə deyirik ki, ulu azman sənətkarımız Dədə Ələsgərin işığına toplaşmışıq. Bu günlərim aşıq sevərlərin, Azərbaycan dilinin, Türk dili sevərlərin, ümumi vətən sevərlərin kiçik bir hissəsi ilə Dədə Ələsgərin anım gününü qeyd eləməyə toplaşmışıq. Bilirsiniz ki, Dədə Ələsgər elə bir insanlardandır ki, öz ölümünü duyub və asanlıqla qəbul eləyib haqqın dərgahına çox rahat gedən insanlardan biridir. Hələ uşaq vaxtı olanda orta məktəbdə Dədə Ələsgər haqqında Aşıq Ələsgərin yaradıcılığını keçəndə biz Aşıq Ələsgəri ümumi şəkildə bir sevgi, aşiq kimi, daim sevgidən, məhəbbətdən yazan bir aşıq kimi təsəvvür eləyirdik. Zaman keçdi, artıq Aşıq Ələsgərin biz eyni zamanda məlum oldu ki, bəli, orta məktəbdə, yuxarı siniflərdə artıq dodaq dəyməzi, dil tərpərməz, cığalı tədris və maraqlı olar ki, aşıq sevərlər üçün, Ələsgər sevərlər üçün Dədə Ələsgər eyni zamanda qəzəl növündə də şeirlər yazmışdır. Dədə Ələsgərin eyni zamanda bayaqlarında biz başlayanda qeyd elədik, bu gün anım günüdür. Bilirsiniz ki, insan dünyadan köçəndə ölmür, insan unudulanda ölür. Dədə Ələsgər bizim elə sənətkarlardandır ki, illər keçir, zamanlar ötür, ancaq unudulmur, həmişə xatırlanır. Bugün Dədə Ələsgər yaşayır və bu Dədə Ələsgərin yaşamağı, anımı bizim Qərbi Azərbaycan torpaqlarımıza, doğma Göyçəmizə, Zəngəzurumuza, İrəvanımıza, ümumilikdə bütün itirdiyimiz torpaqlara qayıdış üçün bir zəmin yaradır. Ötən il bilirsiniz ki, möhtərəm prezidentimizin iştirakı ilə biz Dədə Ələsgərin heykəlinin açılışı oldu. O gündən bu yana bura Göyçə cəmaatı, Qərbi Azərbaycan cəmaatı üçün bir toplanım yeridir, bir müqəddəs bir ziyarətgaha çevrilir. Hamımız arzu eləyirik ki, zaman gəlsin Dədə Ələsgərin möhtəşəm bu heykəli doğulub, boya-başa çatdığı, yaşadığı Qərbi Azərbaycan, Göyçə torpağında da qoyulsun. Nəzərinizə çatdırım ki, Dədə Ələsgər hələ müstəqilliyimizi elan etməmişdən öncə Sovet dövründə də xarici ölkələrdə keçirilən, onun haqqında kitablar yazılan bizim aşıqlarımızdandır. Həm Türkiyədə, həm Cənubi Azərbaycanda, İranda, Suriyada, İraqda və daha nə qədər adlarını çəkmədiyimiz ölkələrdə Dədə Ələsgərin haqqında kitablar yazılmış, daim xatırlanmışdır. Və bir daha sonda bu günlərin Dədə Ələsgərin anım gününə gələn hər bir bizim dəyərli insanlarımızı salamlayıb onlara təşəkkür eləyirəm ki, sağ olsunlar, Dədə Ələsgəri bu günləri yad elədik və eyni zamanda bu günlərim Dədə Ələsgər haqqında Salman müəllim Qaralovun yazdığı kitabın təqdimat mərasimi olacaq. Dədə Ələsgər haqqında nə qədər yazsaq azdır. Kitabı yazan müəllifi Salman müəllimə də biz öz təşəkkürümüzü bildiririk, uğurlar arzuluyuruq. İnşallah Göyçədə, doğma yurtda Dədə Ələsgərin abidəsini ziyarət eləyib, ümidi ilə inşallah sizlərlə ayrılırıq. Sağ olun, var olun.